1756-cı il 27 yanvar tarixində Avstriyanın Zalsburq şəhərində gələcəyin parlaq fenomeni, yaradıcılığı və qeyri-adi istedadı ilə bütün bəşəriyyətə səs salacaq bir bəstəkar dünyaya göz açır. O bəstəkar ki, əsrlər, qərinələr bir-birini əvəz etsə də, onun yaratdığı musiqi inciləri hər zaman aktual qalır və bugünə qədər də dünyanın ən mötəbər musiqi salonlarında səslənir. Wolfgang Amadei Mozart 18-ci əsr musiqi mədəniyyətinin, klassisizm cərəyanının dahi bəstəkarı. Onun yaradıcılığı çox şahəli və zəngindir. Bəstəkar opera, simfoniya, kamera instrumental, həmçinin konsert və xor əsərlərinin müəllifidir. Adını dünya musiqi tarixinə silinməz izlərlə həkk etdirən Mozart yazılarında qeyd edirdi. Nə yüksək intellekt, nə təxəyyül, nə də başqa bir məfhum dahini yaratmaq. Yalnız sevgi, sevgi və yenə də sevgi. Budur dahini yaradan. Əlbəttə ki, onun parlaq boyalı, melodik musiqi dili ilə yazılan əsərlərini dinlədikcə, bu sözlərin əbəs yerə deyilmədiyinin şahidi oluruq. Onun hər bir əsərində, səslənən hər bir musiqi motivində dərin hisslərin olduğu danılmazdır. Bəstəkarın çoxsaylı operaları, xüsusilə də Figaro'nun toyu, Don Juan, Sehirli Fleyta, Sol minor tonallığında yazdığı 25 və 40 saylı simfoniyaları, həmçinin 41 saylı Jupiter simfoniyası, ölümündən öncə yaratdığı Requiem-i, musiqi incəsənətinin ən gözəl inciləri kimi tarixin əvəzolunmaz bəşəri irsinə daxil olmuşdu. Mozart musiqisinin insan beyninə və orqanizminə göstərdiyi təsir dünya səviyyəsində müxtəlif alim və psixoloqlar tərəfindən bugünə qədər də araşdırılır və öyrənilir. Gəlinən nəticələrə əsasən, onun musiqisinin terapiyada geniş istifadə olunması hallarına rast gəlinir. Belə ki, bəstəkarın əsərləri bir sıra müxtəlif xəstəliklərin müalicəsində dünya praktikasında istifadə edilir. Məhz Mozart musiqisini dinlədikdən sonra insan beyninin IQ səviyyəsində artım müşahidə olunur. Avropalı alimlər sübut ediblər ki, Mozart musiqisinə qulaq asan insanlarda beyin fəaliyyəti güclənir, diqqətin toparlanmağı, konsentrasiya prosesi daha tez baş verir. O, ən çox öyrənilən və araşdırılan bəstəkarlar sırasında yer alır. Çünki onun əsərlərinin dərinliklərində gizlənən fəlsəfi fikir və ideyalar hər zaman aktual və açıq olaraq qalır. Fenomen bəstəkar, bəşəriyyətə ötürmək istədiyi fikirləri elə özünə məxsus əsərləri musiqi dili ilə öz dinləyicisinə açıqlayır. Musiqidə ən çətin, ən vacib və ən əsas olan zamandır, deyən Wolfgang Amadei Mozart özü zamana sığmayan bir bəstəkar oldu.